Hamınızı salamlayıram. Bu gün sizə həmişə bişirdiyim bulqinin reseptini ayrıcına qoymaq istəyirəm ki, axtararkən tapa biləsiniz. Bunun üçün bizə 6 stəkan un, 1 stəkan soyuq süd, 1 stəkan qaynar su, 1 stəkan yağ, 2 yumurta və duz, şəkər, turş lazımdır. Dəqiq qədərini aşağıdakı linkə yazacağam. Demək, suyla süd ilıq olmalıdır. Mən isə südü soyuq, su isə qaynar götürürəm. Zaten qarışdıranda ilıq olur. Və ardıcıl olaraq hamısını unumuza qarışdırırıq. Yəni südü, suyu, yağı, yumurtaları və duz qarışımını və yoğururuq. Demək, çox sadə bir xəmirdir. Hələ yapışmayan gözəl bir xəmir əldə etmiş oluruq. Üstünü örtürük. 2 saat dinləndirdikdən sonra ürəyiniz istəyən bulqiləri pişirə bilərsiniz. Çox gözəl, çox yumşaq bulqilər əldə etmiş olursunuz. Çox gözəl resepti Türk kanalından götürmüşəm. Buyurun, sizlər də hazırlayın. Bizimlə qalın. Hələlik.